Salam olsun izleyen herkese. Gəlin Hafiz müəllimin kitabından qarışıq məsələlərdən 35-ci məsələyə baxaq. Sinifdəki oğlanların yarısı, sinifdəki qızlardan 6 nəfər çoxdur. Deməli, sinifdəki oğlanlar, deməli, burada oğlanlar var, bir də qızlar var. Oğlanların sayını işarə eləyək ailə, qızların da sayını işarə eləyək bir ilə. Deyir, bu sinifdə cəmi 30 şagird var. Bu nə deməkdir? Yəni, A üstəgə B bərabərdir 30-a. İndi deyir, sinifdəki oğlanların yarısı, oğlanlar A idi. Yarısı olacaq A bölək 2. Yarısı sinifdəki qızlardan 6 nəfər azdır. Qızlar da neçə idi? B idi. Deməli, B-dən 6 çıxsaq, oğlanların yarısı olar. A bölək 2 bərabərdir B minus 6. Bax, buradan A-nı tapa bilərik. A bərabərdir. 2-ni vururuq B minus 6-ya. Buradan alırıq ki, A bərabərdir. 2B minus 12. Onda bu A-nın bu qiymətini, bax, buradakı yerinə yazsaq. Alırıq 2B minus 12. Üstə gələk B bərabərdir 30-a. 2B, bu da B. Elə də 3B. Bərabərdir. 12-ni də keçirəcək 30-un yanına. Elə də 42. B bərabərdir. 42-ni bölürük 3-ə. 4 isə 1 dəfə, 12 isə 4 dəfə. B ilə nə işarə etmişdik? O qızların sayını. Deməli, B bərabərdir 14-ə. A ilə nə işarə etmişdik? Oğlanların sayını. Deməli, 30-dan da 14 çıxanda neçə qalır? 16. Oğlanlar 16-dır, qızlar 14-dür. İndi deyirdi ki, oğlanların yarısı, yəni, neçə idi? 16. 16 böl 2. Qızların sayının 6 nəfər azdır. 14 minus 6-dır. Görək, ödüyür mü? Oğlanların yarısı 8-dir. Qızların da sayı 14-dür. 14-dən də 6 çıxan da 8 qalır. Deməli, düsəllədik. Oğlanlar qızlardan neçə nəfər çoxdur? İndi baxaq. Oğlanlar 16 idi, qızlar 14. Neçə nəfər çoxdur? 2 nəfər. 16-dan çıxırıq 14-ü qalır 2. Cavabımız olur A variantı. İndi baxaq sıradakı məsələyə. Deyək ki, Vəli axşam saat 9-da yatıbdı. 9:00-da yatdı. Və Zəhli saatı sabah saat 10:00-a qurdu. Deməli, 9-da yatıbsa, 9-dan 12-yə qədər, gecə saat 12-yə qədər nə qədər vaxt keçib? 12:00 çıxılsın 9:00 bərabərdir 3 saat. Sonra gecə saat 12-dən 10-a qədər də 10 saat keçibdir. Deməli, 10 üstə gələk 3 bərabərdir 13. Vəli 13 saatdan sonra oyanıbdır. Burada deyir ki, şagird lövhədə misal yazırdı. Misalda verilmiş ədədi, verilmiş ədəd A olsun. 5-ə vurub 12 çıxmaq tələb olunurdu. Çıxmalı idi 12-sini. Amma o səhvən vurma yerinə bölmə, yəni A böl 5 yazdı. Çıxma yerinə isə toplama yazdı, plus 12 yazdı. Nəticə isə eyni oldu. Deməli, yazdı, ancaq bu misalın cavabına təsir etmədi. Deməli, nəticə eyni oldu. Misalda verilən ədəd hansı idi? Deməli, belə də yazanda eyni alınıb, belə də yazanda eyni alınıbsa, bunlar bir-birinə bərabərdir. Yəni, 5A çıx 12 bərabərdir. A böl 5, üstə gələk 12. İndi bu misalda A böl 5 var. Bu da kəsr şəklindədir. Onda biz əvvəlcə dəyişənləri bir tərəfə yığaq. 5A-dan çıxaq A böl 5-i. Bu 12-ni də keçirək bu 12-nin yanına. Bunun işarəsi çıxdı. Bu tərəfə keçəndə plus olacaq. Olacaq 24. İndi burada A böl 5 kəsir şəklindədir. Bu ifadənin sol və sağ tərəfini 5-ə vuraq ki, bu kəsirdən azad olsun. Bax, bax, bunu da 5-ə vuraq, bunu da 5-ə vuraq. Bunu 5-ə vuranda eləyəcək 25 A çıxılsın. Bunu 5-ə vuranda 5-i böləcək, 5-ə düşəcək, 1 qalacaq burada A. Bərabərdir 24 vuraq 5. 25 A-dan A-nı çıxanda qalır 24 vur A bərabərdir 24 vur 5. 24 ilə ixtisar 24 gedir. Buradan A qalır, bərabərdir 5-ə. İndi gəlin yoxlayaq. Deməli, 5-i 5-ə vurub 12 çıxanda, 5-i 5-ə vurduq 25. 12-də çıxanda qaldı 13.
Yaxud 5-i 5-ə bölüb üstünə 12 gələndə 1 üstə gələ 12 eləyir 13. Deməli, cavabımız 5 olmalıdır. Baxıq görək. Doğru cavabımız olur Y variantı. Burada isə deyir ki, perimetrlərinin cəmi 24 santı olan 3 eyni kvadratı yan-yana qoymaqla alınan düzbucaqlının sahəsini tapın. Deməli, burada deyir ki, perimetrləri cəmi 24 santı olan 3 eyni kvadratı, 3 eyni kvadratın perimetri neçədir? 24-dür. Onda birinin perimetri neçə olar? 24 bölək 3 bərabər 8. Əgər bir kvadratın perimetri P bərabər 8 isə tərəfi A bərabərdir. 8 bölək 4 bərabər 2-dir. İndi tərəfi 2 olan 3 kvadratı yan-yana qoyaq. Nə alındı? Bir düz bucaqlı. Eni oldu 2, uzunluğu oldu 6. Bizdən də bu düz bucaqlının sahəsini tapmağı tələb edir. Deməli, 6 vuraq 2 bərabər olur 12. Cavabımız olur A variantı. Burada isə deyir ki, düz bucaqlının sahəsi 36-dır. S bərabər 36. Tərəfləri isə natural ədədlərdir. Yəni, tam ədədlərdir, sayıla bilən ədədlərdir. Bu düz bucaqlının perimetri aşağıdakı verilənlərdən hansı ola bilər? Mən müxtəlif üsullarla həll etmək olar, amma mən belə həll edəcəm. Əgər sahəsi 36-dırsa və bunun tərəfləri də natural ədədlərdirsə, görək 36-nı hansı vuruqların hasılı şəklində göstərə bilərik? 1 vurulsun 36 kimi. Sonra 2 vurulsun 18 kimi. 3 vurulsun 12 kimi. 4 vurulsun 9 kimi. 5-ə bölünmür. Bir də 6 vurulsun 6 kimi göstərə bilərik. İndi görək bu cütlər hansı perimetrlər yaradır. 1 üstə gələk 36 vur 2. Eləyir neçə 37? 37-ni də 2-yə vuranda 60, 7 dəfə 2-nin 14. Eləyir 74. Digərinə baxaq. 2 vuraq 8 kimi. 2 plus 18 vuraq 2. Bərabər 40 perimetr olur. Sonra 3 plus 12 vuraq 2 bərabər 30 perimetr olur. Sonra 4 üstəgə 9 neçə eləyir? 13 vuraq 2 bərabər 26 perimetr olur. Sonra 6 üstəgə 6 12, 12 vuraq 2 24 perimetr olur. Bizdən də soruşur ki, bu düz bucaqların perimetri aşağıdakı verilənlərdən hansı ola bilər? İndi biz tapdıq. Gördük, bunların içində bura aid olan hansıdır? 30. Deməli, 30 ola bilər. Onda necə götürəcəyik bunun tərəfini? Bir tərəfini 3 götürəcəyik, digər tərəfini 12. 3-ü də 12-yə vuranda sahə 36 olur, bəli. Perimetri də tərəfləri toplayıb, 2-yə vuranda 30 eləyir, bəli. Deməli, doğru cavabımız olur B variantı. Burada isə deyir ki, 3 bucağın ən böyük tərəfinin uzunluğu, yəni bir üst bucaq çəkək, təxmini olaraq ən böyük tərəf olsun bu tutaq ki, ən böyük tərəf olsun A. Ən böyük tərəfinin uzunluğu, ən kiçik tərəfinin uzunluğundan 3 dəfə böyükdür. 3 dəfə. Yəni bu 3A-dırsa, ən kiçik tərəf də A-dır. Deməli, ən böyük 3A-dır. Ən kiçik də A-dır. Görək, sonra nə deyir? 3 dəfə. Digər tərəfinin uzunluğundan isə 3 santı böyükdür. Deməli, bu, bundan 3 santı böyükdür. Onda bu orta tərəf 3A minus 3-ə bərabərdir. Yəni, deyir, 3 bucağın ən böyük tərəfi 18 olarsa, yəni bu 3A bərabər 18 olarsa, olduqda 3 bucağın perimetri neçədir? Əgər bu 3A 18-dirsə, A neçədir? A 6-dır. Onda bu böyük tərəf 6-dır. Kiçik tərəf də böyük tərəf yox, A bərabər 6-dır. Daha doğrusu A bərabər 6-dır. Anında biz kiçik tərəf işarələmişdik. A bərabər 6, kiçik tərəf 6-dır. Böyük tərəf isə 18-dir. 18-dir. Ortancıl tərəfi isə, yəni orta tərəfi isə 18 çıxılsın 3 bərabər 15-dir. Onda bunun perimetri neçə olur? Deməli 18, 15, bu da 6. 8 ilə 5, 13, 6 da burada 19, 9 yazaq bir yadda, 39.
Deməli, cavab olur D variantı.